Tanınmış Rusiyalı politoloq Sergey Markov bu günlərdə səfər etdiyi Ağdam şəhəri barəsindəki təəssüratlarını bölüşüb. Konkret tas xəbər verir ki, Facebook səhifəsində gördüklərini anladan ekspert Erməni vəhşiliyi qarşısındakı dəhşətini gizlətməyib. Ağdamdakı mədəniyyət evinin qalıqları, 200 min sakin olan çiçəklənən bir şəhər yerlə yiksən edilib və 25 il ərzində boş qalıb. Onun sakinləri etnik təmizləmə və çütləvi qətil qorxusu ilə axırıncı nəfərinə də qaçıb və son qərinədə burada heç kim məskunlaşmayıb. İşğalçı şəhəri boş saxlayıb. Barbarlıq adamı sarsıdır. İnsanlıqdan əlini üzməyə başlayırsan. Ümid edirik ki, tezliklə sivilizasiya ağdama qaydadacaq deyə Markov bildirib. Politoloq ermənlərin müsəlman dini ibadətqalarına qarşı qeyri-insani münasibətinə də toxunub. O ağdam məscidinin yanında Açar etdiyi konyaq şüşəsinin şəklini paylaşaraq ermənilərin müsəlmanların diniislərini alçaltmaq məqsədi ilə uzun illər ibadətgahda donu saxladıqlarını qeyd edib. Biabırçılıq. Bunlar xristianlar deyil. Biz bu vandallarla ümumi heç nəyə sahib olmaq istəmirik deyə ekspert əlavə edib.